Daşkəsəndə selə düşən 23 yaşlı oğlan ölüb. Qafqaz İnfonun məlumatına görə hadisə bu gün axşam saatlarında baş verib. Daşkəsənə yağan leysan yağışlar nəticəsində rayonun Təzəkənd sakini 2000-ci il təvəllüdlü Orucov Elgün Məhərməoğlu nu əyri çaydan keçən sel aparıb. Qabaqtəpə kəndinin ərazisində ərazi mülki müdafiə qüvvələri tərəfindən cansız bədəni tapılan Elgün Orucov ailəsinə təhvil verilib. Hazırda rayon ərazisində qeyri-sabit hava şəraiti davam edir.